cümlələrdən birində bir sözü saydır. Deməli, bir sözünün say olduğunu bilmək üçün demişdim onu 2 ilə, 5 ilə, ta ki 10 ilə, 4 ilə, yəni müxtəlif saylarla əvəz edin ki, biz onun say olduğunu bilək. Məsələn, birlik qurmaq üçün müşavirə keçirdik. Burada birlik ümumiyyətlə nədir? İsim. İsim. Əlimdə bircə kitab qalıb. Əlimdə 2 kitab qalıb. 3 kitab qalıb. Deyə bilirik yoldaşlar. Deməli burada bu saydır. Ca da nədir yoldaşlar? Qüvvətləndirici ədəd. Variantımız olacaq B variantı. Bir dayan görək səbr ilə. Bir burada, 2 dayan görək, 3 dayan görək demiriksə, deməli bir burada olacaq ədəd. Bir sənə inanıram, yalnız sənə inanıram. Burada məhdudlaşdırıcı ədəddir. Biri mənə məsələnin nə yerdə olduğunu desin. Əgər biz biri sözünü kimsə ilə əvəz eləyiriksə, deməli buna deyəcəyik əvəzlik. Y variantında da olacaq əvəzlik. Deməli variantımız nədir? B variantı.